Ciddi təhlükələrdən biri də əksər vətəndaşların yolu keçdikdə yol hərəkəti qaydalarını pozmasıdır. Bəzi hallarda müşahidə edirik ki, əksər insanlar işıqforun rənglərinə diqqət yetirmədən yolu keçir və sonda həm özünü, həm də sürücüləri təhlükə altına atır. Təhlükənin bir addımlığında və yaxud özünü oda atan piyadalar. Görüntülərdən də görünür ki, işıqfor vətəndaşlar üçün qırmızı rəngi olsa da, yenə də insanlar yolu keçməkdə davam edir. Yol hərəkəti qaydalarına əməl edirsiniz, yolları keçər? 99% yol hərəkətində tam ciddi riayət edirəm. Arada bir olur ki, çox tələsəndə pozuram, ancaq onda çox səhv işe yol verirəm. Çünki başqalarının yol hərəkət qaydalarını demək olar ki, pozuram. Xoşa gələn aldı, boynumu alıram. Nə bilim, tələsən vaxtımız olub, ancaq indi çalışıram, geliyim. Bəs olubmu ki, siz heç belə qayda pozasınız yolu keçəndə, məsələn, qırı yaşlı da keçəsiniz? Xeyr, mən özüm çalışıram, çalışıram hər halda. Bəlkə ola bilər ki, kim haradasa mən diqqətsiz olmuşam, amma ki, çalışıram ki, riayət edim. Nəinki özünü, heç sürücülər də düşünməyən vətəndaşlar nəqliyyat vasitəsi idarə edənlərin kabusuna çevrilib. Onlar piyadaların məsuliyyətsizliyinə şikayətlənirlər. Keçənlər piyadalar, bizə maneçiyə törədir də. Nə kimi? Çox da tələbələrdir. Nə kimi problem? Biz qırmızıda, biz elə bir yaşıl dolanda onlar keçirlər. Dəfələrlə bizim qarşısında elə şey çıxır. Qaza şəraiti yaradırlar, amma biz neyə bilərik? Yaşıl ışıqda vətəndaşların keçməyi təhlükəlidir. Bu sürücülər üçün də əlbəttə ki, problem yaradır. Yəni, hər kəs öz yolunda keçsə, hər kəs öz qaydaları ilə keçsə, bu daha yaxşı olar. Sakinlər, ümumiyyətlə orada vətəndaşlar, ümumiyyətlə svetoforun siqnallarını heç vaxtı görürəm, mən pastayla gəlib gedirəm, riayət eləmirlər. Start vəziyyətindən çıxırsan ki, tərpənirsən, qabaqva topu ilə adamlar çıxır, o da təhlükədir. Ekspertlərin fikrincə isə, piyadalarla bağlı cəzalar sərtləşdirilməlidir. Ciddi təhlükə yaradan vətəndaşlar məsuliyyətə cəlb olunmalıdırlar. Onların inzibati işlərə cəlb edilməsi məsələsinə baxılmalıdır. Bu, məhkəmə müstəvisində də ola bilər, məhkəmə tərəfindən qərar verilə bilər. Yəni, elə hallarda piyadalar elə bir xəta törədir ki, baxırsınız ki, bu xətaya görə bir neçə avtomobilə ziyan dəydi, qəza baş verir, insanlar xəsarət alır. Piyada əlini qolunu sallayıb necə gedə bilər? Bu xətanı törədən sürücüyə inzibati həbs düşürsə, piyada niyə məsuliyyətsiz qalmalıdır və yaxud da niyə piyada 20 manat cərimə ilə bu məsuliyyətdən yaxa qurtarmalıdır? Bax, bu boşluqları hesab edirəm ki, aradan qaldırmaq lazımdır. Eyni zamanda cəza sanksiyaları artırılmalıdır. Bu artırılmaqla yanaşı tətbiqi mexanizmi də gücləndirilməlidir. Baş Dövlət Yol Polisi İdarəsindən də bildirildi ki, qəza hallarının artmasına səbəblərdən biri də vətəndaşların yol keçdikdə işıqforlara məhəl qoymamasıdır. Görülən xəbərdarlıqlara baxmayaraq, bugün bəzi piyadalar yol hərəkəti qaydalarına qarşı qeyri-ciddi yanaşırlar ki, sonda da arzu olunmaz və xoşagəlməz hadisələrin baş verməsinə gətirib çıxardır. Bir piyadalar piyada zolağından istifadə edərkən nəqliyyat vasitələri mütləq şəkildə onların tam gözlədiyindən arxayın olduqdan sonra piyada zolağından istifadə etməlidirlər. Piyadalardan isə tək tələb olunan yol hərəkəti qaydalarına əməl etmələrdir. Qanun hər kəs üçündür. Çalışaq ki, nə özümüzü, nə də başqalarını təhlükə altına ataq. Ələkbər Salih, Zaur Həşimov, Teleser.